Qoç bürcü 7 aprel 2025-ci il təcrübə, sağlam düşüncə və praktiklik sayəsində bir çox vacib problemləri həll edə biləcəksiniz. Ünsiyyət üçün yaxşı vaxtdır. Qoçların əksəriyyəti fərasətli və inandırıcı olacaq. Buna görə də hər şeydə özləri üçün nəzərə çarpacaq, fayda ilə razılaşa biləcəklər. Yeni şeylər öyrənmək üçün əlverişli zamandır. Qazandığınız biliklər yaddaşınızda uzun müddət qalacaq. Əldə etdiyiniz bacarıqlar tezliklə sizin üçün faydalı olacaq. Axşam saatlarında yaxınlarınızın problemlərinin həllinə vaxt ayırmalı olacaqsınız. Ancaq bu sizi yormayacaq və münasibətlərinizə ən faydalı təsir göstərəcək. Buğa bürcü 7 aprel 2025-ci il insanları asanlıqla qazana biləcəksiniz. Bəzi buğalar nüfuzlu himayədarlar əldə edə biləcəklər. Əvvəllər münaqişə yaşadığınız insanlarla münasibətlərinizi yaxşılaşdıra biləcəksiniz. Çoxdankı rəqiblər yanınıza gələcək. Gəlirdə qısa, lakin nəzərə çarpacaq artım ehtimalı var. İşgüzar münasibətlərin romantik münasibətlərə çevrilməsi mümkündür. Günün ikinci yarısında liderlik keyfiyyətlərinizi nümayiş etdirmə imkanınız olacaq. Qarşınızda gözlənilməz perspektivlər açılacaq ki, bu da əhəmiyyətli uğurlara səbəb olacaq. Əkizlər bürcü 7 aprel 2025-ci il çətinliksiz olmasa da əlverişli gündür. Rəhbərlikdən anlayış və dəstək ala biləcəksiniz. Bir çox əkizlər xüsusilə nikbin olacaqlar. Buna görə də heç bir şərait onlar üçün maneə olmayacaq. Bir çox mühüm problemləri həll etmək mümkün olacaq. Bu zaman bağlanan sövdələşmələr böyük gəlir gətirəcək. Başqaları ilə fikir ayrılığına görə kiçik fikir ayrılıqları mümkündür. Lakin bu ciddi münaqişələrə səbəb olmayacaq. Cəzbədarlığınız heç bir səy göstərmədən kobud kənarları hamarlaşdırmağa kömək edəcəkdir. Xərçəng bürcü 7 aprel 2025-ci il gün yaxşı başlayacaq. Səhər emosional yüksəliş hiss edəcəksiniz. Ona görə də gecikmədən planlaşdırdığınız işləri görməyə başlamalısınız. Bir çox xərçənglər nüfuzlu həmkarların və tanışların məsləhətlərinə qulaq assalar yaxşı olardı. İşləri qaydaya salmaq, ofisi təşkil etmək, şəraitin daxili problemlərini həll etmək üçün əlverişli gündür. Biraz sonra iş tapşırıqlarına diqqəti cəmləmək çətinləşəcək. Xırda şeylərə diqqətinizi yayındırmağa, vacib detalları gözdən qaçırmağa meyil olacaqsınız. Bu müddət ərzində zəhlə tökən səhvlərə yol verməmək üçün vacib bir şey etməməlisiniz. Şir bürcü 7 aprel 2025-ci il uğurlu və hadisələrlə dolu gündür. Bütün planlaşdırılan işlərin öhdəsindən gələ biləcəksiniz. Uğurlar özlərini kifayət qədər sınayan şirlərin tərəfində olacaq. Emosional təkan, müsbət münasibət gözlədiyinizdən də çoxunu etməyə imkan verəcək. Kütlənin arasına çıxmağa ehtiyac var və bu sizə çox sevinç gətirəcək. Maraqlı insanlarla faydalı əlaqələr qura biləcəksiniz. Yaxşı olar ki, bəzi mühüm məsələlərin müzakirəsi qeyri-rəsmi şəraitdə keçsin ki, qarşılıqlı anlaşma daha tez əldə olunsun. Çox güman ki, çoxdan gözlənilən xəbərləri alacaqsınız. Qız bürcü 7 aprel 2025-ci il qeyri-müəyyən bir gündür. Dürüstlüyünüz və sadəliyiniz sizə müxtəlif insanlarla tez bir zamanda qarşılıqlı anlaşma əldə etməyə imkan verəcək. Ciddi məsələlərin müzakirəsi üçün əlverişli zamandır. Qeyri-müəyyənliyə və anlaşılmazlığa yol verməyəcək. Bütün detalları aydınlaşdırıb kompromis həll yolları tapacaqsınız. Bir çox qız bürcü gələcək uğurları üçün möhkəm zəmin yarada biləcəklər. Axşama doğru yorğunluq və əsəbilik yığılacaq. Soyuqqanlığı qorumaq, planlarınıza əməl etmək çətinləşəcək. Heç bir vacib məsələni bu vaxta qədər təxirə salmayın. Axşamı tək, sakit bir mühitdə keçirmək daha yaxşıdır. Tərəzi bürcü 7 aprel 2025-ci il çətin gündür. Heç bir vacib işə başlamamalısınız. Vəziyyətlər nadir hallarda sizin xeyrinizə işləyəcək. Çətin itiklərdən, bəlalardan qaça bilməyəcəksiniz. Amma ən azı onları minimuma endirə biləcəksiniz. Bir çox tərəzilər emosiyaların öhdəsindən gəlməkdə çətinlik çəkəcəklər. Lakin başqaları ilə ciddi münaqişələrdən qaçmaq üçün özlərini əllərində saxlamağa çalışmalıdırlar. Yeni başlanğıclar üçün yaxşı vaxt deyil. Heç bir vacib qərar qəbul etməməlisiniz. Əsas işlərin əksəriyyətini daha sonraki tarixə təxirə salmaq daha yaxşıdır. Dostların və ya sevilən birinin dəstəyi çətin gündən sonra sağalmağınıza kömək edəcək. Əqrəb bürcü 7 aprel 2025-ci il olduqca mübahisəli gündür. Səhər saatlarında adətən yaxşı yola getdiyiniz insanlarla belə qarşılıqlı anlaşmaya nail olmaqda çətinlik çəkəcəksiniz. Bəzi köhnə münasibətlərin pozulması olacaq, amma bu yaxşılığa doğru olacaq. İşlərinizdə başqalarının köməyini ümid etməməlisiniz. Yalnız öz başınıza gələ biləcəyiniz tapşırıqları götürün. Axşama doğru bir çox əqrəblər emosional yüksəliş hiss edəcəklər. Siz biznesdə ciddi irəliləyiş gözləyə bilməzsiniz. Lakin aranızdakı insanlarla barışa və dinciliyinizi bərpa edə biləcəksiniz.
Oxatan bürcü 7 aprel 2025-ci il. Səhər çətin başlayacaq, amma sonra hər şey yaxşılaşacaq. Əvvəlcə öz emosiyalarınızın öhdəsindən gəlməkdə çətinlik çəkəcəksiniz. Məişət problemləri sizə özlərini xatırladacaq. Planlaşdırdığınız işlərə biraz ara verməyə məcbur edəcək. Mümkünsə günün ilk yarısında ünsiyyəti məhdudlaşdırın. Bir çox oxatan başqaları ilə fikir ayrılıqlarından qaça bilməyəcək. Lakin ciddi münaqişələr gözlənilmir. Günün ikinci yarısı yaxşı keçəcək. Cazibədarlığınız artacaq və bu digər insanlardan dəstək almağınıza kömək edəcək. Onlar sizi yerləşdirməkdən, dəyərli məsləhətlər verməkdən və hətta iş yükünüzün bir hissəsini öz üzərlərinə götürməkdən məmnun olacaqlar. Oğlaq bürcü 7 aprel 2025-ci il. Qeyri-müəyyən bir gündür səhər düşüncələrinizi toplamaq, məhsuldar işə hazırlaşmaq çətin olacaq. Bir çox oğlaqlar özlərinə fasilə vermək, dincəlmək istəyəcəklər. Mümkünsə məsuliyyətlərinizə laqeyd yanaşmayın. Baxmayaraq ki, əlavə iş yükü də götürməməlisiniz. Bəzi planlar gec bir tarixə qədər təxirə salınmalıdır. Lakin müsbət tendensiyaların təsiri tezliklə üstünlük təşkil edəcək. Müsbət ruhda olacaqsınız. Yeni imkanlar görəcək və onlardan yararlanacaqsınız. Heç bir ciddi uğur qazana bilməyəcəksiniz, lakin cari işlərin öhdəsindən yaxşı gələcəksiniz. Dolça bürcü 7 aprel 2025-ci il. Vaxtınızı boşa keçirməyin. Rəhbərlik tərəfindən hərarətlə qarşılanacaq, dəyərli ideyalar təklif edə biləcəksiniz. Sizə tanış olmayan sualları başa düşmək asan olacaq. Dərsləri və ya təkmil təhsili ilə məşğul olan dolçalar üçün əlverişli gündür. İşgüzar səfərlərə başlamaq üçün yaxşı vaxtdır. Yol asan olacaq və qarşıda qoyulan bütün məqsədlər heç bir xüsusi problem olmadan əldə ediləcək. Axşam irəlilədikcə impulsivliyiniz artacaq. Buna görə də axmaq şeylər etməmək və sizin üçün vacib olan insanlarla münasibətlərinizi pozmamaq üçün hər addımı və hər bir ifadəni diqqətlə nəzərdən keçirməlisiniz. Balıqlar bürcü 7 aprel 2025-ci il. Asan gün deyil. Baxmayaraq ki, səhər orijinal ideyalar irəli sürmək, müzakirə etmək və gələcək üçün planlar qurmaq üçün əladır. Bir çox balıqlar tezliklə işlərində onlara faydalı olacaq bir şey öyrənə biləcəklər. Rəqiblərin üzərində sizə yaxşı üstünlük verəcək bir şey öyrənə biləcəksiniz. Faydalı insanlarla münasibət qurmaq imkanı yaranacaq. Gün ortadan sonra həddindən artıq şübhəli və həssas olacaqsınız. Bu, başqa insanlarla birlikdə işləməyinizə mane olacaq. Buna görə də emosiyaların öhdəsindən gəlməyə çalışmaq və heç bir xırda şeyi şəxsən qəbul etməmək vacibdir.